Salam, hər vaxtınız xeyir olsun. Dost TV nəfrində xoş gördük sizləri. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin fəaliyyət istiqamətindən bəhs edən Dayaq nöqtəsi verilişinə baxırsınız. Bugünkü verilişimizdə mövzumuz reabilitasiya mərkəzlərində beynəlxalq təcrübənin tətbiqindən danışacağıq və bununla bağlı verilişimizə dəvət etdiyimiz qonaqları sizə təqdim etmək istəyirəm. Sumqayıt Reabilitasiya Mərkəzinin direktoru Pərvanə Hacıyeva. Pərvanə xanım, xoş gördük sizləri. Salam, təşəkkür edirəm dəvət üçün. Və eyni zamanda xüsusi təyinatlıların qaziləri, şəhid ailələr və veteranlar İctimai Birliyinin sədri Bəhruz Məmmənzadədir. Bəhruz müəllim, sizi də xoş gördük verilişimizdə. Pərvanə xanım, Sumqayıt Reabilitasiya Mərkəzi nə vaxtdan yaradılıb, nə vaxtdan fəaliyyət göstərdib və eyni zamanda fəaliyyət istiqamətindən bağlı buyurun, danışadınız. Sumqayıt Reabilitasiya Mərkəzi Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin tabeliyində 2020-ci ildən əsaslı təmir və tikintiden sonra fəaliyyət göstərir. Əlilliyi olan şəxslərə kompleks şəkildə həm tibbi, həm sosial-psixoloji reabilitasiya xidmətləri verilir. Reabilitasiya mərkəzinə 18 yaşdan yuxarı bütün kateqoriyadan olan əlilliyi olan şəxslər müraciət edə bilər. Yəni, reabilitasiya xidməti ilə təmin olunurlar. Mərkəzdə həm tibbi, həm də sosial-psixoloji xidmətlər göstərilir. Tibbi reabilitasiya blokunda elektroterapiya, fizioterapiyanın bütün qollarına tətbiq olunur. Müalicəvi bədən tərbiyəsi zalı, aromaterapiya, masaj zalları fəaliyyətdədir və mərkəzimizdə maqnitoterapiya, zərbə dalğa, lazer terapiyası, neyroforma, 3D vizualizasiyalı neyroreabilitasiya cihazı mövcuddur. Bununla yanaşı mərkəzimizdə hidroterapiya bloku da var. Burada müalicəvi duşlar, müalicəvi vannalar, müalicəvi su hovuzu və buxar otağı fəaliyyət göstərir. Mərkəzimizdə həm də dediyim kimi sosial-psixoloji reabilitasiya tədbirləri görülür. Bu zaman mərkəzdə psixoloqlar çalışır. Psixoloqlar psixokorreksiya, psixodiagnostika və psixoterapiya xidmətləri verirlər. Bundan əlavə əmək terapiyası üzrə təlimatçı, əmək terapiyası otağı mövcuddur və sosial-psixoloji reabilitasiyada həm də mədəni kütləvi tədbirlər, transformasiya tədbirləri həyata keçirilir. Bu tədbirlər ümumiyyətlə əlilliyi olan şəxslərin sosial inteqrasiyasına, sosial statusunun artırılmasında çox müsbət nəticələr verir. Sumqayıt Reabilitasiya Mərkəzinin xidmət sahələrindən danışdınız və xidmət işlərindən danışdınız. İstərdim ki, Reabilitasiya Mərkəzində hansı insanlar bu xidmətlərdən yararlana bilər? Reabilitasiya mərkəzində deməli 18 yaşından yuxarı, CERAN nəzdində 18 yaşından yuxarı reabilitasiya mərkəzləri də var. Bizim mərkəzdə onlardan biridir. Amma 18 yaşdan aşağı olan uşaq mərkəzləri də var. Və bizim mərkəzdə bütün kateqoriyadan olan əlilliyi olan şəxslər mərkəzdə müalicə kursu ala bilərlər. Lakin əks göstərişlər də var reabilitasiya kursu üçün. Bu, deməli, Nazirlər Kabinetinin 149 sayılı qərarı ilə tənzimlənir. 149 sayılı qərar 5.5-ci bəndində əks göstərişlər var ki, bu diaqnozlar olduqda əlilliyi olan şəxs reabilitasiya kursuna ala bilmir. Bunlar deməli xəstəliklərin kəskinləşən və yarım kəskin mərhələsi, stasionar müalicə tələb edən mərhələsidir. Ruhi xəstəliklərdir ki, dekompensasiya və residivləşə bilən ruhi xəstəliklərdir. Bu F-lə olan diaqnozlardır. Yoluxucu xəstəliklərdir, irinli nekrotik xəstəliklərdir, fəal fazada olan bəd xəstəlik, şişlərdir, anemiyalardır, qan xəstəlikləridir. Lakin mütəxəssis rəyi təqdim etdikdə, mütəxəssis rəyi hal-hazırda əlilliyi olan şəxsin durumu icazə verirsə, yəni kəskinləşmə yoxdursa, residiv yoxdursa, mütəxəssis rəyi əlilliyi olan şəxs təqdim edir və bu zaman o reabilitasiya kursu ala bilir. Bəhruz müəllim, qeyri-hökumət təşkilatları, yəni sədrləri və bir də sizdə media turlar olur, bir də infoturlar olur. Bunlarda iştirak edirsiniz bir İctimai Birliyin rəhbəri olaraq. Və istərdim siz də bu reabilitasiya mərkəzlərinə dəvət aldığınız zaman bu infoturlarda iştirak edirsə, orada yaradılmış şəraitlə bağlı istərdim. Siz də öz fikirlərinizi bildirsiniz. Məsəl üçün, Sumqayıtda olmuşsunuz, mən bilən reabilitasiya mərkəzində. Orada yaradılan şəraitlə də tanış olmuşsunuz. İstərdim bu barədə. Mütəmadi olaraq müəssisələrdə iştirak edirik. Eyni zamanda infoturlarda iştirak edirik. Biz keçən il idisə, sənəmsə, Pərvanə xanımgilin müəssisəsində olduq. Orada hər şey yüksək səviyyədə təşkil olunmuşdu.
xəstələrimizin ora müraciət edən insanlarımızın, əlillərimizin orada müalicə alınması üçün bütün şərait yaradılmışdı. Reabilitasiya müəssisələri eyni zamanda təkcə, mən orada müşahidə elədim, təkcə orada müalicə deyildi. Həm də orada bir kollektiv bir, orada var idi, orada insanların cəmiyyətə inteqrasiya olunması üçün, həm də bir komanda orada birliyi var idi ki, insanlar ünsiyyət qura bilirdilər. Hətta mən orada rəsm əsərlərini gördüm orada. Emalatxana var idi, orada gözəl, orada bazarlığı olan, istedadlı olan insanların orada nümayiş elətdikləri, çəkdikləri, düzəltdikləri əsərləri gördüm. Bunun özü də bir reabilitasiyadır. İnsanların təkcə son zamanlar az öncə bir neçə gün bundan qabaq biz Şağanda da olduq. Orada da hər şey ən yüksək səviyyədə. Hətta orada bir cihaz var idi, yeni gəlmişdi. Elə onu dəyəcəkdim, əsas diqqətinizi nə çəkdiniz? Mən çox diqqətimi həqiqətən çəkdi. Onun üstündə çox dayandım orada. Sanki insan iqra oynayır. Özündən asılı olmayaraq orada sanki nəyisə tutmağa çalışır, televiziya ekranında belə tutmağa çalışır. O psixoloji olaraq insan refleksli insandır. Nə tutmağa çalışır, amma nəticə etə bu bədəni hərəkət elətdirməyə çalışır. Çox gözəl bir reabilitasiya idi. Neyroforma idi. Bəli, çox gözəl. O yeni gəlib, səhv eləmirəmsə, onu çox düşünürəm ki, çox effekti var bizim xəstələrimiz üçün. Orada xəstə Pərvanə xanım, belə deyim də, sanki özündən asılı olmayaraq orada nəyəsə tutmağa çalışır. Bəli, o bizdə Sumqayıtda da var. Var, Sumqayıtda da var. Beyin qan dövranını yəni zədələnmiş 50 olan şəxslərdə, insult keçirtmiş insanlarda, deməli, yuxarı hərəkətlərdə, hərəkət məhdudluğu olanda 50 olan şəxs özün ekranda görür. Orada virtual oyunlardır. Bir növ Bəhruz müəllim demişkən, əylənərək həm də müalicə olunur. Orada həm müxtəlif oyunlar var, ağacdan nələrsə toplamaq, sonra zehni oyunlar da var, toplamaq, hərəkətsiz əli mən belə başa düşdüm, hərəkətə gətirmək üçün ən vacib amillərdir. 3D vizualizasiyalıdır, neyroreabilitasiya cihazıdır. Yəqin ki, Bəhruz müəllim onu deyir, çünki Sumqayıtda da bizdə də var, dediyi əlamətlərdən odur. Digər reabilitasiya vasitəsi var idi, bir üzr istəyirəm, mənim adı tam olaraq yadımda qalmır. Meşox kimi idi, əzələlərin boşalınması üçün. Limfodrenajı yəqin ki deyir. Mən orada hətta orada bizim əlillərimizlə də soruşdum. Onlar infoturlar gör nə qədər əhəmiyyəti var ki, insanlar artıq maarifləndirir və onlardan maraq yaradır ki, nədir? Bəli, orada bizim orada gələn bizim xəstəmiz dedim, mən bu cihaza girəndən sonra mən çox rahat oldum və daim orada mütəmadi olaraq növbəli şəkildə bura gəlirəm. Əslində, bu müəssisələrdə infrastrukturun təşkil olunması o işin keyfiyyətinin göstəricisidir. Yəni, həqiqətən də elə fürsətdən istifadə edib, mən cənab nazirə və bu sahədə çalışan bütün həkim komandasına təşəkkürümü bilirəm. Orada sanki həkim fəaliyyətindən əlavə də orada bir mehribançılıq var, bir gözəl bir ünsiyyət var. Bunun özü də xəstələrimiz üçün böyük bir təsir qoyur. Peşəkar personaldan söhbət. Bəli, burada eyni zamanda peşəkar, orada digər bir trenajör zalları da var idi. Eyni zamanda burada təkcə reabilitasiya deyil, insanların o, necə deyirlər, bu koordinasiyasının düzgün yönə aparması üçün böyük işlər görülür. Yəni, gördükləriniz və müşahidələriniz ondan deməyə əsas verir ki, yəni, reabilitasiya mərkəzlərində xidmət yüksək səviyyədə təşkil olunur. Yüksək səviyyədə. Mən hətta deyərdim ki, çox irəli getmişik, çox inkişaf eləyib. Bunun da ki, inşallah ki, xeyri var. Bizim xüsusən də Vətən müharibəsində iştirak edən, əlil olan bizim qəhrəman döyüşçülərimiz də var. Biz bu sahədə işlədiyimiz üçün böyük effektləri var. Mən soruşuram, maraqlanıram, gedirlər, həmişə mənə deyirlər ki, effekti var. Mənə də, özümə də müraciət edənlər olub, getməklə bağlı. Təbii ki, biz də indi istiqamət verib dost xidmətlərinə müraciət eləsinlər. Belə. Pərvanə xanım, sosial psixoloji reabilitasiya nə qədər aktualdır və nə qədər köməkli edir? Sosial psixoloji reabilitasiya çox aktualdır, İsmail müəllim. Belə ki, sosial psixoloji reabilitasiya 50 olan şəxsin cəmiyyətə inteqrasiyasını yaxşılaşdırır, asanlaşdırır, onların sosial statusunun artmasına səbəb olur.
Sosial-psixoloji reabilitasiya dedikdə mən dedim, mərkəzdə deməli psixoloqlar fəaliyyət göstərir. Onlar psixokorreksiya, psixodiaqnostika və psixoterapiya bunlar deməli həm fərdi, həm onlayn, həm qrup şəkilli terapiyalar şəklində və icma əsaslı reabilitasiya şəklində həyata keçirilir. Bu dediyim ailə üzvlərinin iştirakı və birlikdə özünü yaxşı hiss etməsi üçün əlilliyi olan şəxsin icma əsaslı reabilitasiya tədbirlərində belə olur. Bu həm mərkəzin özündə də olur və mərkəzdən kənarda da keçirilə bilir. Böyük məkanlarda, açıq məkanlarda. Məsələn, belə tədbirlərin çərçivəsində biz Sumqayıt Reabilitasiya Mərkəzi olaraq Xızı rayonuna səfər etmişik. Əlilliyi olan şəxslər, onların ailə üzvləri, mərkəzin əməkdaşları, agentliyin nümayəndələri, sonra Qobustana səfər eləmişik, Qoruqla tanış olublar və orada çox gözəl qeyri-ənənəvi reabilitasiya metodları var. Yoqadır, dansabilitidir. Yəni orada belə qrup terapiyaları oldu. Hətta görmək, gəzmək nə qədər müsbət təsir edir? Çox. Əlilliyi olan şəxslər yenə hər dəfə soruşurlar. Yəni belə tədbirlər bir də nə vaxt olur? Çox maraqlı gəlir və onlar bir növ özlərini cəmiyyətin bir üzvü kimi hiss edirlər və baş verən hər yerdə, baş verən bütün hadisələrdə onlar da bizimlə birlikdə olur. Bu çox gözəldir. Mərkəzdə deməli bu qeyri-ənənəvi reabilitasiya metodlarından demək istəyirəm ki, sosial-psixoloji reabilitasiyada yoga ilə yanaşı, yoga ümumiyyətlə Sumqayıt Reabilitasiya Mərkəzində vüsət alıb. Çox əlilliyi olan şəxslər tərəfindən çox sevilir. Böyük bir ordu, yoga sevərlər ordusu var və bu emosional fonu çox yaxşılaşdırır, sinir sisteminə yaxşı təsir edir. Həm də yoga elə bir idman növüdür ki, onunla hamı məşğul ola bilər. Meditasiyadır, rahatlama texnikasıdır. Yəni ki, bu kimi layihələr. Bir də dansabilitidir. Mən deyərdim ki, agentliyin bütün reabilitasiya... Bu sadalıqlarınız Pərvin xanım, reabilitasiya mərkəzlərinin hamısına şamil olunur. Bəli. Hamısında artıq bütün CERAN nəzdində olan reabilitasiya mərkəzlərinin hamısında həm yoga proqrama salınıb artıq, reabilitasiya proqramına. Məsələn, Sumqayıt Reabilitasiya Mərkəzində hər gün saat 11 yoga saatıdır. Dansability də həftədə 2 dəfə verilir. Dansability inklüziv bir rəqsdir, rəqs metodologiyasıdır. Bu zaman, yəni ki, hər bir insanın hərəki məhdudluğu olsa belə də insanların bir-biri ilə rəqs etməsi üçün düşünülmüş bir inklüziv rəqsdir. Bu da emosional fonu çox yaxşılaşdırır və əlilliyi olan şəxslərdə daha özlərini rahat ifadə etmək üçün şərait yaradır. Pərvanə xanım, bir də üzr istəyirəm. Buyurun. Əlillərimizin ən çox mən müşahidə eləmişəm, bizdə bir neçə belə əlillər olub. Kollektiv, yəni dostların arasında daha çox olduqca bu reabilitasiya ona daha çox təsir göstərir, yaxşı baxımdan. Bəruzmən, bayaq dediniz, vətən müharibəsi iştirakçıları, yəni post-müharibə dövründən sonra vətən müharibə iştirakçıları reabilitasiya mərkəzlərinə reabilitasiya keçmək üçün rezervasiya olublar, dəvət alıblar və onların reabilitasiya xidmətləri keçməsi haqqında nə deyə bilərdiniz? Nə dərəcədə təsir edir, hansı istiqamətlərdə köməkliyi olur və müsbət nəticələri? Buyurun. Mən ümumiyyətlə demək istəyirəm ki, müharibə görmüş insanlar bir hərbi quruluqçu ümumiyyətlə il ərzində kompüter arxasında bir iş görürsə, heç yetişmədə 3% travma alır. İndi siz nəzərə alın ki, bu müharibə görüb. Təbii ki, müharibə görən insan travması olur və o bəlkə də... Yəni, Pərvanə xanım sosial psixolojidən danışdı, bu şamil də oldu bizim vətən müharibəsi iştirakçısının əksəriyyətində sosial psixoloji durumun sosial psixoloji durumunda ciddi problemlər olur. Bu da zaman-zaman keçə də bilir, keçməyə də bilir. Misal olaraq bizim bir qazimiz var idi, onun ciddi psixoloji problemi var idi, ağır travma almış bir qazimizdir. Belə qazilərimiz çoxdur, evdən çölə çıxmır, cəmiyyətə qoşulmaq istəmir. O hesab edir ki, mən kiməsə yük olan, məni aparır, çıxardır, yəni çıxmır. Biz, yoldaşı neçə dəfə bizə müraciət eləmişdi, vəziyyəti çıxır balkona, psixologiyası çox aşağıdır, deyir ki, mən kiməsə yük olam, edirəm. Biz onu gətirdik, tədbirlərə apardıq, bizim bilirsiniz təşkilatı var, tədbirlərə apardıq. Digər dostların içinə çıxartdıq, elədik. Bu gün həmin yoldaş bizlə zarafat eləyir, zəng eləyir. Əl çatanın təmin olunmasında yardımcı belə. Bəli, biz onu reabilitasiya yönəltdik.
getsin müalicə alınsın, reabilitasiya müalicə alınsın müəssisələrdə. Və bu günləri onun yoldaşı o qədər bizə minnətdarlıq eləyir ki, yəni siz bunu həyata qaytardınız. Baxmayaraq insanın yarış hissəsi yoxdur. Onunla belə onun yoldaşı deyir ki, siz mənim yoldaşımı həyata qaytardınız. Bu belə deyil. İndi bu gün bizə zarafat eləyir, ciddi şəkildə yəni ki, zəng eləyir, haradasınız, gəlin görüşək. Yəni harada deyirsən, bəli, harada deyirsən 5 dəqiqə qabaq oradadır, gəlir. İndi təsəvvür edin bu kimi, yəni bu yoldaşımızın timsalında çox bizim qazilərimiz, ələlərimiz var ki, buradan fürsətdən istifadə edib onun yaxınlarına demək istəyirəm ki, çıxartsınlar, cəmiyyətə çıxartsınlar. Çünki insan cəmiyyətə çıxır, eyni adam, bir sağlam insan eyni yerdə bir ay müalicə alıb qalanda onun psixologiyası pozulur. Nəinki müsbət təsirlər olur. Reabilitasiyanın gəlməsi insanı o sferadan çıxardır. Yəni, mən bildirmək istəyirəm ki, postmüharibə dövründə bizim mərkəzdə bir layihə həyata keçirdik. Nəfəs aldıqca ümid var layihəsi. Və biz bu layihədə şəhid xanımlarını, şəhid həyat yoldaşlarını cəlb elədik. Bu layihədə bizdə, inanırsınız, o qədər müsbət nəticələr artıq bizim mərkəzin dostuna çevriliblər. Onların üzlərində gülüş əmələ gəlib. Övladları ilə birlikdə gəlirdilər şəhid xanımları. İlk dövrlər çox çətin idi. Kontakta girmək istəməyənlər, bu tiplər var idi. Amma indi hamısı bizim dostumuzdur və övladları ilə birlikdə mərkəzdə yoga təlimlərinə ayrıca təlimlər təşkil olunurdu onlar üçün. Sonra da onlayn psixoloji seanslara qoşulmağa davam etdilər və bu da bir müsbət nəticələr idi ki, əldə olunmuşdu bu sahədə. Müharibə iştirakçılarımızda da çox yaxşı nəticələr əldə edən, sonra da Paralimpiyada artıq iştirak edən, yəni Deflimpiyada iştirak edən, yəni ki, müsbət motivasiyalar nəticə verir. Bəli, çox. Yəni ki, bu kimi nəticələr var. Fərman xanım, reabilitasiya mərkəzlərinə gələ bilən əlli olan şəxslər var, bir də reabilitasiya mərkəzlərinə gələ bilməyən məhdudiyyətli əlli olan şəxslər var. Bunlarla bağlı hansı ölçülər götürür, hansı meyarlarda dəstək olunur? İstərdim bundan da bir qısa toxunasın. Reabilitasiya mərkəzinə gələ bilməyən, hərəkət məhdudluğu olan, əlilliyi olan şəxslər üçün səyyar xidmət həyata keçirilir. Səyyar xidmət üçün əlilliyi olan şəxsin özü və yaxud da onun qanuni nümayəndəsi tibbi sosial ekspert komissiyasına ərazi üzrə, yaxındakı ərazi üzrə öz yaşayış yerinə yaxın ora müraciət edir və oradan əlilliyi olan şəxsin diaqnozu dəqiqləşdirilir. Reabilitasiya alt sistemində aktiv əlilliyin olub-olmaması yoxlanılır və əgər diaqnoz səyyar xidmətin qaydalarına görə diaqnozlar var, o uyğundursa, yaxın reabilitasiya mərkəzinə göndəriş verilir. Yəni, yönləndirmə olur və məsələn, bizim mərkəzə agentlikdən əlilliyi olan şəxsin və yaxud da CEK-dən göndərişi verilir. Mərkəzdən həkim və psixoloq ilkin dəyərləndirmə aparır, səyyar olaraq əlilliyi olan şəxsin evində. Sonra başlayır səyyar briqada xidmət göstərməyə. Bu çox yaxşı nəticələr əldə eləmişik. Yəni, mərkəzimiz artıq 3 il olar ki, səyyar xidmət göstərir və geri dönüşlər müsbətdir. Yəni ki, səyyar xidmətin göstərilməsi çox vacib məqamdır. Belə ki, reabilitasiya mərkəzinə gələ bilməyən, bu xidmətdən yararlana bilməyən insanlar da, əlilliyi olan şəxslər də artıq reabilitasiya xidməti görmüş olurlar. Bu məqamda mən Xızı rayonuna biz gedəndə, orada da biz 2 nəfərə səyyar reabilitasiya xidməti göstərdik və ondan sonra onlar artıq mərkəzdə stasionar yatışa gəldilər. Yəni, bu da bir müsbət nəticədir. Rayon sadalayırsınız və istədilərsə Sumqayıt Reabilitasiya Mərkəzinin əhatə dairəsi, yəni hansı rayonlara xidmət göstərə bilir? Yəni, bu da vacib əhəmiyyətli bir suallardan biridir. Tez-tez müraciət olunur. Bəli, hə. Bizim mərkəzimiz regional mərkəzdir. Yəni, mərkəzimizdə Azərbaycanın bütün rayonlarından, çünki bu seçimləndir, əlilliyi olan şəxs öz yaşayış ərazi üzrə CEK-ə müraciət edəndə hansı mərkəzi istəyir, oranı seçə bilir. Yəni, bizdə hamı olur. Amma səyyar xidmətin göstərilməsi Abşeron, bu ərazilər, hamısı Sumqayıt, Abşeron, Xızı, bax bu ərazidə... Radius çərçivəsi olacaq. Bəli, hə, biz əlilliyi olan şəxslərin xidmət göstərə bilirik səyyarda. Fərman xanım, əl çatanın təmin olması istiqamətində göstərilən xidmətlərdə, yəni evlərə reabilitasiya xidmətlərinin göstərilməsindən danışdı. Və istərdim sizlər də qeyri-hökumət təşkilatları olaraq
birgə layihələriniz, əl çatanlığın təmin olunmasında, əlli olan şəxslərin istedadlarının axtarıb tapılmasında, tədbirlərə dəvət alınmasında, olan ümumiyyətlə cəmiyyətdə yaralı bir insan kimi iştirakına necə baxsınız və necə dəstək olursunuz qeyri-hökumət təşkilatları? Ümumiyyətlə, biz əslində çalışırıq ki, bu cür insanları ortaya çıxardaq. Həm təşkilat olaraq, eyni zamanda biz həm də bir vətəndaş olaraq, İctimai Şuranın üzvü olaraq bizim birbaşa vəzifəmizdir. Bizim evdə çölə çıxmayan əlillərimiz olduqda biz dərhal onun ailəsi ilə danışırıq. İndi bizim hal-hazırda Belasuvarda bir nəfərimiz var, biz onunla danışırıq. İndi özü inşallah Sumqayıda gəlməlidir. Sumqayıtda da yaşayırlar, çox vaxtı səhhətinə bağlı rayona gedirlər. Biz bu əlillərimiz olduqda biz onları yönləndiririk, çağırırıq, tədbirlərimizə çağırdırıq. Çünki birinci növbədə o cəmiyyət içinə çıxmasa, yəni reabilitasiyada getmir. Reabilitasiyanın da önəmi ondadır ki, əsasən də mən müşahidə eləmişəm. Orada komanda, çox gözəl komanda. Pərvanə xanımgilin müəssisəsinə gedəndə Sumqayıda komanda o qədər gözəldir ki, sanki həmin xəstəni də özünə bir yoldaş eləyirlər, onlarla ünsiyyət qururlar və o burada müsbət, o demək deyil ki, bunun ailəsində buna yaxşı müsbət şey yox. Sadəcə bu, belə deyim də, inteqrasiya eləyir, başqa bir adamla ünsiyyət qurmağa çalışır və dostlar ümid verirlər, orada həkimlər ümid verirlər. Bu effektin də görəndə... İnam olanda effekt də yaxşı olur. Effekt də olanda, bəli, o artıq inanır, həkimlər ona inandırır ki, sən sağala bilərsən. Yəni, əl çatanlığın bütün istiqamətlərində dəstək olmağa çalışırsınız. Borcumuzdur, çalışırıq. Bu bizim birbaşa borcumuzdur ki, yəni biz bununla məşğul olaq və şükür Allaha ki, yəni yetərli qədər də reabilitasiya müəssisələrimiz var ölkədə. Oraya yönəlməyə də... Sıx-sıx əlaqə saxlayırsınız, bəli, mütəmadi olaraq, gedirsiniz. Yəni ki, işləyirik, əlaqə saxlayırıq, hər kəsin əlaqə nömrələrimiz var və yönəldirik. Uğurlar olsun bu sahədə işdə, yenə deyirəm və dəstək olursunuz. Təşəkkür edirəm. Pərvanə xanım, verilişin öncəsində mən mövzu olaraq beynəlxalq təcrübəni əsas gətirdim və reabilitasiya mərkəzlərində beynəlxalq təcrübədən yararlanma və beynəlxalq təcrübənin tətbiqindən. İstərdim buna da toxunaq. Deməli, reabilitasiya mərkəzlərində beynəlxalq təcrübələr tətbiq olunur. Belə ki, beynəlxalq şkalalar tətbiq olunur. Reabilitasiya kursuna başlayanda həkimlər tərəfindən 50 olan şəxs bu şkalalar üzrə qiymətləndirmə aparılır. Kurs bitdikdən sonra da yenə dəyərləndirmə aparılır və nə qədər nəticə əldə etmişik, bu özünü göstərir. Belə ki, burada funksional müstəqillik şkalasıdır, Morza şkalası, Ashford şkalası, insult keçirmiş xəstələrdə duruşun qiymətləndirilməsidir, Brownstrom şkalasıdır. Bunlar hamısı dəyərləndirmə aparılır, beynəlxalq ağrı şkalası var, hamısı dəyərləndirmə aparılır. Müalicə kursu bitdikdən sonra müqayisəli biz nəticəmizə baxırıq. Psixoloqların da keçirtdiyi psixi durumun dəyərləndirilməsidir, depressiyanın dəyərləndirilməsidir. Ümumiyyətlə, bunlar da psixoloqlar tərəfindən keçirilir və dəyərləndirmə aparılır və biz nə qədər müsbət nəticə əldə etmişik görürük. Beynəlxalq təcrübə, mən bir də nəyi demək istəyirəm, mərkəzlərdə, bütün mərkəzlərdə dövrü olaraq inspeksiyalar keçirilir. Bu da bir beynəlxalq təcrübənin tətbiqidir. 91 KPI üzrə istər tibbi blok, sosial psixologiya bloku, dəstək və idarə etmə bloku, hədəflər, statistika üzrə, müxtəlif bloklar üzrə inspeksiyalar keçirilir. Bu, reabilitasiya mərkəzində işin daha şəffaf qurulmasına və istər tibbi tullantıların çeşidlənməsi olsun, istər mərkəzin dezinfeksiya işləri, hər tərəfdən mərkəzi daha yaxşı, daha yüksək standartlara uyğun saxlamaqda tonusda tutur mərkəzləri, bir növ inspeksiyaların keçirilməsi. Bu da bir beynəlxalq təcrübənin tətbiqidir. Bu yaxında bizim agentliyin nümayəndə heyəti Ankarada da oldu səfərdə və orada qazanılan təcrübələr, oradan olan məlumatlar bizim hamımızla bölüşdü. Məsələn, mən burada qeyd etmək istərdim ki, orada indi bizdə keyfiyyət mütəxəssisləri hər bir mərkəzdə seçiləcək və keyfiyyət mütəxəssislərinin yetişdirilməsi bu çox yaxşıdır. Yəni, hər bir mərkəz artıq beynəlxalq nələr var və biz nələri tətbiq edə bilərik, mərkəzimiz nə dərəcədə, hansı sahələrdə daha da irəliyə apara bilərik.
Məsələn, bunlar hamısı beynəlxalq təcrübənin nəticələridir. Bir də mən İsmail müəllim, siz bayaq deyirdiniz, əlçatanlıq. Son zamanlar agentliyimiz tərəfindən yəni bütün mərkəzlərdə tətbiq olunur. Onkoloji xəstələrə göstərilən sosial-psixoloji dəstək və ilkin əlillik təyinatı olan şəxslərin verilən layihə. Bu bilirsiniz necədir? Əlillik təyinatı almış insan ilk gündən artıq ona zəng gedir mərkəz tərəfindən, mərkəzin əməkdaşı özünü təqdim edir, mərkəz haqqında tam məlumat verir, stasionar üçün rezervasiya götürmək lazımdır, ambulator üçün mərkəzə də yaxınlaşmaq olar. Bax, bu cür, yəni ki, daha əlçatan, asan formada, yəni əlilliyi olan şəxsə mərkəzə qəbul qaydaları, ümumiyyətlə mərkəzdə nə kimi xidmətlər var, bu haqda ilkin əlilliyi almış insanlara. Bu yaxında bir nəfər qəbulda gəldi və deyir ki, mən çox təəccübləndim, heç mən özüm axtarmamış, mənə sizdən zəng gəldi və bu onlarda çox müsbət emosiyalar yaradır. Eləcə də onkoloji diaqnozlu əlilliyi olan şəxslərə göstərilən sosial-psixoloji dəstək layihəsi çox uğurlu layihədir. Onkoloji xəstələrdə, ümumiyyətlə onkoloji diaqnozlu əlilliyi olan şəxslərdə ilkin dövrlərdə depressiv hallar çox olur. Onlar bu yəni faktla üz-üzə qalırlar və bu dövrdə göstərilən qrup terapiyaları və yaxud da fərdi terapiyalar, mərkəzə gəlirlər. Bizdə canlı terapiyada, yəni onlarla keçirilir fərdi terapiyalar. Yəni çox müsbət effekt verir və mən istədim ki, bunu qeyd edən bu layihələr çox uğurludur və əlilliyi olan şəxslərdə əlçatanlığı daha yaxşı edir mərkəzlər üçün. Uğurlarınız bol olsun. Bəzən əlilliyi olan şəxslərin reabilitasiya mərkəzlərində həyat tərzinin yaxşılaşması fonunda reabilitasiya xidmətlərini necə qiymətləndirərdiniz? Ümumiyyətlə, mən buradan üzümü tutub bütün əlillərimizə, müharibə iştirakçılarımıza, qazilərimizə demək istərdim ki, dövlətimizin yaratdığı bu şəraitlərdən istifadə eləsinlər, yararlansınlar. Psixoloji reabilitasiyanın alınması hər bir müharibə görən insanlar üçün vacibdir. Mən bunu özüm də alıram. Onu demək istəyirəm ki, dövlətimizin yaratdığı bu şəraitdən, bu reabilitasiyadan düzgün istifadə eləsinlər, mütləqdir ki, problem hər zaman var, iş hər zaman var, amma sağlamlıq çox önəmli bir şeydir. Mütləq yararlansınlar. Əgər əlçatanlığı özləri üçün təmin eləyə bilmirsə, bizlərə müraciət edə bilər. Dost xidmətlərinə müraciət eləsinlər. Biz yönəldək, dost xidmətlərinə müraciət eləsə, hər bir yüksək səviyyədə burada xidmət var. Səhv eləmirəmsə, axırıncı statistika xidmət səviyyəsi 97% idi burada, səhv eləmirəmsə, düzgün yarımda qalıbsa, müsbətə doğrudur. Yüksək xidmət var və bir dənə qalır yararlanmaq. Hər bir dövlətimizin yaratdığı şəraitdə hər bir əlilimizin, qazimizin, vətəndaşımızın buradan yararlanması hesab edirəm ki, doğru olardı və onların gələcəyi sağlam üçün yaradılmış şəraitdən istifadə edirlər. Təşəkkür edirəm, çox sağ olun və bizə ayrılan efir vaxtı başa çatmaq üzrədir. Hər ikinizə təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, xatırladım ki, bizim verilişin qonaqları Sumqayıt Reabilitasiya Mərkəzinin direktoru Pərvanə Hacıyeva və eyni zamanda xüsusi təyinatların qaziləri, şəhid ailələri və veteranları İctimai Birliyinin sədri Bəhruz Məmməzadə idi. Siz Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin fəaliyyət istiqamətindən bəhs edən Dayaq nöqtəsi verilişinə baxırdınız. Sağ olun.